Bir daha salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Belə bir deyim var, çox gözəl bir deyimdir. Şəxsən mənim özümün də çox xoşuna gəldi. Bu deyimi artıq çəkirik deyiləndə ki, bunu çəkirik, çox xoşuma gəldi. Deyirlər ki, biz bax indi durmuşuq çayın üstündə. Bu çayın adı belədir, Əyri çay. Deyirlər, balıq sudaykən sövdə olmaz. Yəni ki, nə qədər ki balıq suyun içindədir, heç kimdən sövdələşmək olmaz. Amma bunu niyə deyiblər? Yəni ki, bəlkə balıq çöldəykən sövdə olmaz. Balıq torpaqdaykən sövdə olmaz. Bəlkə belə. Amma məsəl belədir ki, balıq sudaykən sövdə olmaz. Gözləyirəm ki, bir nəfər gəlsin, oyla bir sövdələşək, görək nəyə görə deyirlər ki, balıq sudaykən sövdə olmaz. Körpün üstündə dayanmışıq, gözləyirik ki, bir nəfər gəlsin, oyla bu məsələ çəkək, dəqiqləşdirək. İndi görək bu qardaşlar, əgər bəlkə də qardaşlar ortalımda sürən bilmirəm, amma bəlkə də indi alınar işimiz. Qardaş, salam əleyküm. Necəsiz? Yaxşı olasınız. Nə ki, yaxşı olun, görüşək sizlə. İşiniz, gücümüz. Adınız necə oldu? Məşad. Əzami. Belə soruşma qayb olmasın, haradan gəlib, hara gedirsiniz? Biz kənddə qonaq edirik, gedirik Bakıya. Bakıya gedirsiniz? Bəlkə deyirəm, sizin bir 5-10 dəqiqə vaxtınızı alıb. Belə bir deyim var, bəlkə siz eşitmişsiniz. Deyirlər ki, balıq sudaykən sövdə olmaz. Yox, mən eşitmişəm ki, üzə bilməsə, ağaca niyə durmaşırsan? Eşitmişsiniz? Yox, qardaş, yalan deyərim. Yalan deməyin də, düz deyin. Onu da deyə bilmirəm. Yəni, bir eşitməmişsiniz. Amma belə bir deyim var, yəni deyirəm, siz bilin, eşidin ki, balıq sudaykən sövdə olmaz. Bəlkə sizlə bir sövdələşək, bir 10 dəqiqə kömək eləyin, bunu dəqiqləşdirək, tamaşaçılara da təqdim eləyək. Kömək, nəyə, balıq axtaraq? Yox, balıq axtaraq. Görsünüz ki, mən artıq balıq tutan varımdır. Yəni, mən balıq tutacam, heç bir çətinlik yoxdur o tərəfdən. Siz də sadəcə olaraq, gəlin, bir zəhmət olunca düşək də maşından. Sövdələşmək lazımdır. Sövdələşək görək, nəyə görə deyirlər ki, balıq sudaykən sövdə olmaz. Qardaş, bax, bu çaydır, Əyri çaydır. Burada yaxşı balıq olur. Özdə. Yəni, balıq olur da. Babat balıq. Babat balıq olur burada. İndi gəlin bunu çəkək, dəqiqləşdirək. Baxın, sizin işiniz nə olsun, mənim işim nə olsun. Sizin işiniz o olsun ki... Balıq tuta bilməm. Necə? Balıq tuta bilməm, yalan deyərəm. Siz nə qədər yalan deyirsiniz? Düzünü deyin də bir dəfə. Düzü deyin. Bir balıq tutamaram, yalan deyərəm. Yalan deyin, düz deyin. Balıq tutamırsınız, balığı mən tuturam. Sizsə mənə kömək eləyin, bax, sövdələşirik. Siz ocaq qalıyırsınız, qəşək. Mən də balıq tuturam, sonda da pişirib yeyirik. Siz ocaq qalıyırsınız, mən balıq tuturam. Problem yox. Öl yeyirəm. Öl yeyirəm. Niyə üçsən eləyirəm? Yeyim içəri yoluz. Onda işimizə başlayaq. Onda gəlin zəhmət olun, belə gedək, o yan tərəfdə bir özümüzə yer seçək. Ondan sonra... Necə? Bəlkə başından gedək. Getdi ev. Qardaş, sən də alda otur da. Bəs salam. Mustaf. Sağ ol. Sən də gəzə, gəzə, gəl. Hə, hə, hə. Buradan düşək, o tərəfə bir yer seçək. İstirsiz o tərəfə, amma o tərəfdə yaxşı deyildi, bu yan. Görürsünüz əziz tamaşaçılar, yəni maşallah qardaşlar çox hazırlıqlıdır. Baltaları var, qəzet var, benzin də gətiriblər ki... Hə, qardaş? Yaxşı, gözləyərik biz. Hə, gözləyin, gözləyin, gəl. Nəni? Aha, nə bilim, o balıq tutun oxşamır. Bir balıq tutmuyor bəlkə də, yaxı bu. 2 saat deyə bu, deyə. Yol üstə, bir bürsək gedir, o balıq gəlçək. Ha, o hələ oradadır. Gedək. Ha, gedək. Ocağımız da sönür. Qız, ver mən. Getdi. Balıq elə bil ki, yox deyib. O sadə tutar. Getdilər ola. Maşında xoqdum çıxıb gediblər. Bax, görürsünüz, əziz tamaşaçılar. Yəni, deyirlər ki, balıq sudaykən sövdə olmaz. Yəni, hələ balıq sudaydı, biz sövdələşdik, görürsünüz.
Tonqal yandırdılar ki, mən bir balıq tutum, mən də balıq tuta bilmədim. Yəni bu o deməkdir ki, yəni bu düz məsələdir. Yəni əvvəlcə balığı sudan çıxartmaq lazımdır, ondan sonra bir sövdələşmək lazımdır. Yəni balıq sudaykən nəyə sövdələşirsə. Mən də indi bax özünüz görürsüz, qaldım buralarda da. Yəni sən görmədin onlar gedəndə? Hə? Gördüm, çünki mənə deyərdin də. Biz də indi neyləyək? Biz də çıxaq gedək evimizə, eşiyimizə. Əsas odur ki, biz bunu çəkib tam dəqiqləşdirdik ki, sizə də göstərdik ki, siz də biləsiniz ki, balıq sudaykən sövdə olmaz məsələ doğrudan da düz məsələdir. Bugünlük bu qədər, özünüzdə müğayət olun. Gələn verilişlərimizi mütləq izləyin. Hələlik, sağ olun. Bir daha salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Hal-hazırda mən Şəkinin Baqqal kəndindəyəm. Yəni bilmək istəyirsinizsə bura nəyə gəlmişəm? Belə bir məsəl var, deyirlər ki, şirin dil ilanı yuvasından çıxardar. Mənim özüm üçün də maraqlıdır ki, nəyə görə elə deyirlər ki, məhz şirin dil ilanı yuvasından çıxardır. Özüm də biraz belə şirin dilli oğlanam. Hə, bax, görürsünüz, bax, bu düz dağların dibindəyik, Qafqaz dağlarının dibindəyik. Operator zəhmət olmasa dağları da çək. İndi bax, biz belə aldığımız məlumata görə, kənd cəmatından aldığım məlumata görə mənə lazımdır ki, ilan yuvasını tapım birinci növbədə, ondan sonra şirin dilimi işə salaram. Demək, dedilər ki, bir burada yuxarıda ilan yeri, yuvaları zadı olur. Bir də ki, yəni bu dağdan obri tərəfdə, yəni obri dağın aşağısında ilan yuvaları çox olur. İndi mən hələ ki, yaxın olduğuna görə birinci bura getməliyəm və orada ilan yuvası axtarıram. Ondan sonra obri tərəfə getmək fikrim var. Yəni hal-hazırda vidimi də görürsünüz, yəni təzə imicdir. Yəni bunu bütün o geyinməyi xoşlayan insanlara demək istəyirəm ki, bax belə geyinsəz, bax belə. Dağlarda heç bir problem olmayacaq. Yəni bunu da ona görə geyinmişəm ki, bu patinkanı, yəni birdən ilan olar, sancar eləyər. Yəni ki, bundan biraz onun dişini keçməsi biraz qəliz məsələdir. Eləsə gedək ilan yuvası axtaraq birinci. Deyəsən yağış yağır axı. Kameramız ıslanıb. Bir şey də qeyd eləyim. Bir 10 dəqiqə bundan qabaq burada elə yağış yağırdı, elə yağış yağırdı. Sadəcə heç ara çıxa bilmirdik. Operatorumuz Anarla elə yerləşmişdik, bir dənə balaca dam fason yer var idi. Onun altında gizləndik ki, biraz yağış kəssin. Hal-hazırda görsün, narın-narın yağır yağış. Buraya yoxurdu. Narın-narın yağan yağış, yerə dikilmiş qəmli baxış. Səsini körləməyə məcid, dağın başında lazımın olacaq. Mənə deyir həyatınla barış. Dəli, ya bu dağları gələdə adam o. Sən, çək, çək. Sən çək onu, ana, çəkə bilirsən. Çöp tapa bilmədiyimə görə, bu otdan istifadə edirəm. Sadəcə əqrəbləri tərpətmək istəyirəm. Diqqətlə baxın. Baxın, baxın. Baxın. Bu əqrəblər çox zəhərlidir. Bunun quyruğunun ucunda sarı zəhər var. Yəni, vursa zəhəri demək olar ki, yəni ilan zəhərinə bərabər olan bir şeydir yəni bu əqrəblər. Yəni, vursa dərhal, dərhal, mütləq həkimə çatdırmaq lazımdır ki, özünüzü. Yəni, çox zəhər bədənə yayılmaz. Anar, gəl bura. Gəl, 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 Anar, gəl, gəl. Bax, burada bir dənə də əqrəb var. Əziz tamaşaçılar, bax, görürsünüz, bu da zəhərli əqrəbdir. Onun quyruğu belinə qatlanır, bax, onun qatlanan yerində zəhər var quyruğunda. Diqqət, ona baxın. Diqqət, ana, bax, bax. Diqqət, ona, bax, bax, vurur, vurur. Hal-hazırda üçün vurur, bir dəqiqə. Bax, bax. Bax. Yəni, bu, çox pəkdir, zəhərli. Həşəratlardır daha doğrusu. Gəl, gedək, bax, bir dənə zəhmətimizi çək oranı. Demək, əziz tamaşaçılar, o birisi dağı görünür. Yəni bu dağ yox, bundan o yan tərəfdəki dağın aşağısına gedirik. Yəni ki, dağın ətəyinə gedirik. Deyirlər, orada həddindən artıq çoxdur ilan yuvası. Burada da var, sadəcə mən tapa bilmədim. Bəlkə də səriştəsizliyindəndir, yəni bilmirəm. Çünki artıq bunun, bax, burası görürsünüz, təmiz açılmış vəziyyət. Ayağını hara soxursan, ilanla gizlən qaç oynayırsan indi də. O yanında da yuvalar var, bax, burada da yuva var, burada da yuva var, bax. Ana, bax, belə görüm, imkan edib çəkə bilirsəm. Bax, orada da yuva var, burada da yuva var. Sadəcə məsələ bundan ibarətdir ki, yəni, fakt biz bilirik ki, bax, orada hal-hazırda, indi ola bilər ilan ya içərdədir, ya içərdədir, deyəmərəm, amma şirin dilimizə salıb ilanı yuvasından çıxartmalıyıq. Elə uşağı oynadırsan ki, məsələn, bu-bili, belə nə məsələ, belə bir şey edirsən ki, uşaq gülür, eləyir, sevinir, yəni bu şirin dilimə salıb uşağı oynadırsan. İndi bir dənə elə bir şirin dilimə salım, arxadaş, uzağa baxın, birdən başqa yerdən gəlib eləyər. Hə, bir dənə şirin dilimə salım, şirin dilimə salım, görüm o ilan yuvasından çıxır, yoxsa çıxmır. Ay uzun saç qara göz, ağıllı kuklam mənim. Gəl əlifba oxuyaq, sən şagird ol mən məllim. Bir de görüm, ağıllı kukla,
yoxsa səninlə danışmaram, ha? Yəni çıxardır, baxın. Belə edin. Görün, bax, görün necə bərk də qatıdır, baxın, baxın. Artıq mən balı da götürə bilmem, baxın, baxın. Aha, qarışqa da var göydə. Qarışqa da. Ağzım ağrıdır. Yəni, belə bəyə, bizim çölde deyəndim ki, İlan əmkər dili çölde olur, ha. Bilirəm, bəbcə, tək balla yox. Balın üstünə biraz şəkər tozu da əlavə edeyim, balın üstünə. Yəni, şirk şirin olsun. Çıx, hə. Bəlkə, bu bir dənə də qənd qoysam, əlavə olar. O dil ki səndə var, heç nə ilə şirin olan deyil, hay Məcid. İlan başa düşmür ki, bal o qədər təmizdir ki, artıq boğazım yandı. İlan başa düşmür ki, o boyda yolu gəlmişik bura. Dilimizi də şirin elədik, mən eləcək, bundan artıq mən necə şirin eləyə bilərəm dilimi. O ilə heç olmasa bir başını çıxardardım, belə eləyib təzdən girərdi içəri. Bu boyda, yəni, qorxulu bir işə əl attıq. Doğrudan da çox qorxuludur. Yəni, siz indi anarı görsəz, başa düşərsiniz ki, doğrudan da çox qorxulu bir işdir. Anar çəkəndə dəqiqə başı belə-belə, belə-belə eləyir ki, görüb birdən ayağın lafında nəsə olar. Yəni, bu qorxulu işi gəldik, gördük. Necə deyərlər, şirin dil ilan yuvasından çıxardır. Amma mən dilimi nə qədər şirin elədim, ilan yuvasından çıxmadı. Gələn verilişlərimizdə yəqin ki, başqa bir məsələ götürərik, baxarıq, görək, nə dərəcədə düzgündür və yaxud nəyə görə deyiblər. Sadəcə olaraq bizə o maraqlı idi ki, yəni şəxsən mənim özümə o maraqlı idi ki, doğrudan da mı ki, şirin dil ilanı yuvasından çıxardır? Bunu yoxladım, yəni ilan yuvasından çıxmadı. Ola bilər, mən nəyisə səhv eləmişəm. Amma belə baxanda, əslində isə... Hər kəsə arzu edərdim ki, xüsusən... Cavan ailələrə arzu edərdim ki, bu atalar sözündən böyük ibrət götürsünlər. Dillərində elə şirinlik olsun ki, zəhərli ilanı belə əhilləşdirməyə, onu öz yuvasından çıxardmağa qadir ola bilsinlər. Çox dəyərli atalar sözlərimizdən biridir. Bir daha salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Yəni... Gəlmişik hal-hazırda Qaxda, Qaxın Amanlı kəndindəyik. Burada gəlməkdə yəni məqsədimiz var. Belə gözəl bir deyim var. Bu nədir? Kələz. Belə gözəl bir deyim var. Deyirlər ki, ay işığında qoz yığmazlar. Bax, özünüz görürsünüz ki, bax, bu da qoz ağacıdır. Yəni, Ruslan, biraz yaxına gəl. Ay işığında qoz yığmazlar. Məsələ bundan ibarət ki, nəyə görə məhz ay işığında qoz yığmazlar? Desinlər ki, məsəl üçün, ay işığında alma yığmazlar, ay işığında armut yığmazlar. Amma deyirlər ki, məhz ay işığında qoz yığmazlar. Ona görə də biz bunu, bax, bugün çəkib dəqiqləşdirmək istəyirik. Buna bax, əlim qoz oldu. Bu, sonra qarası getmir adamın əlindən. Ona görə vaxtında istəyirəm bunu yuyum. Əlim biraz təmizləndi. Amma bax, o ağacda, hal-hazırda adam var, qoz çırpır. Necəsən? Çox sağ ol, yaxşıyam. Vəziyyət necədir? Şükür Allah, yaxşıdır. Tək, adın nətər oldu? Adım Vasif. Vasif, Vasif orada nə eləyirsən? Burada qoz çırpır. Qoz çırpırsan? Bəs, ay Vasif, ümumiyyətlə, sən eşitmirsən, deyirlər ki, ay işığında qoz yığmazlar, eşitmirsən? Çırpmaq üçün ən yaxşı qoz ay işığında çırpılır ki, məhsulu düzgün götürəsən. Hə, bəs o axı bu deyirlər ki, ay işığında qoz yığmazlar. Bax, indi mən əziz tamaşaçılar, görürsünüz ki, bax, ay işığı yoxdur, hələ ki, bax, gün çıxıb, yəni gün ortadır. Mən deyirəm ki, birinci mən belə eləyim də, gün işığında, yəni gün orta qoz yığım və sonda görək gecəni də gözləyək, gecə də yığım qoz. Amma gecə istəmirəm burada yığım, çünki gecə, bax, məsəl üçün istəyirəm, bax, o magistral tras var, yəni ki, magistral şose. Həmən şosenin sağı, solu, hər tərəf qoz ağaçlarıdır. Ona görə istəyirəm, bax, gecə orada yığarıq. Amma belə eləyək də, qardaş, olar məndə qoz yığım səndən. Amma çırpmayayım da, çünki deyilməyib ki, ay işığında qoz çırpmaz da. Deyiblər, ay işığında qoz yığmaz. Qardaş, mən ora, yox, çıxa bilərəm, sadəcə olaraq.
Yəni istəmirəm də nəsə bir hadisə baş versin. Ona görə mən gedirəm o biri qozaqazına. Gəl Ruslan. Gəl getdiyi o birisi qozaqazına. Bu nə tər çıxı bu? Sən nəsə ora çıxanda nəsə başqa bir nədəsə istifadə edib çıxmısan. İndi bayaq tamaşaçılar mən nə edirəm? Mən çıxıram qozaqazına qoz yığmağa. Yəni ki, Ayşığında qoz yığmazlar deyirlər, amma mən günorta qoz. Qoz var. Ruslan bir dənə zəhmət olmasa bunu saxla, mən çıxım qoz yığım. Belə əziz tamaşaçılar, yəni deyirlər ki, ay işığında qoz yığmazlar. Yəni bunu nəyə görə deyirlər? Yəni özünüz də yəni gördünüz, yəni Ruslan tut əlimdən. Oy dədəm vay, mən öldüm ay Ruslan, mən öldüm. Yəni, bəlkə yıxılmasam da, amma yıxıldım və yıxıldığım nöqtəni göstərim sizə. O haça budaqdan yuxarıda. Təxminən haradasa mənim boyum 1.78, 1.79-dur, 1.80-ə yaxın. Mən də burada dayanmışam. Oraya haradasa 4 metrdən yuxarıda, oradan yıxıldım. Aha. Bax belə, hörmət tamaşaçılar, nə qədər əzab, əziyyətli olsa da, amma yenə də çəkib bunu sizə təqdim edə bildim ki, nəyə görə deyirlər ki, ay işığında qoz yığmazlar. Ona görə ki, ay işığında, yəni heç aranı görmürsünüz, hələ bizim kameramızın işığı ola-ola mən bu vəziyyətə düşdüm. Yəni, ay işığında ümumiyyətlə qoz yığmaq olmaz. Səhər gözlüyün günəş çıxsın, hava açılsın və ondan sonra gün batana qədər nə işiniz var görün. Yəni, mən bunun şahidi oldum ki, doğrudan da düz deyiblər ki, ay işığında qoz yığmazlar. Əks halda aqibətimiz, bax, belə bax, mən bugün nə cür oldumsa, o cür olacaq. Hələlik bu qədər, sağ olun, özünüzdən müqayət olun. Mən isə gedirəm növbəti sizə təqdim edəcəyim verişi çəkməyə. Hələlik, sağ olun, özünüzdən müqayət olun. Diqqətlə izləyin, nə var, hamısını dəqiqliklə çəkib sizə təqdim edəcəyik. Hələlik, sağ olun. Yox, oyan tərəf Gürcüstandır, mən Bakıya tərəf gedim. Nə çəkirsən, gördüm.